Salam, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Dünən martın 8-də bir qrup feminist qadın tərəfindən təşkil edilmiş aksiya iştirakçılarına və media nümayəndələrinə naməlum qadınlar tərəfindən hücum edilib. Dünən martın 8-də bir qrup feminist qadın tərəfindən təşkil edilmiş Beynəlxalq Qadınlar Gününə həsr olunmuş aksiya zamanı naməlum qadınlar tərəfindən aksiya iştirakçılarına və media nümayəndələrinə hücum edilib. Nəticədə Kanal 13-ün əməkdaşı da olmaqla bir neçə jurnalist xəsarət alıb, kameraları və telefonları sındırılıb. Aksiya iştirakçılarından biri Ayun Cəfərova iddia edir ki, onda olan məlumata görə onlar ora təxribat üçün göndərilib. Hadisə zamanı xəsarət alanlardan biri Kanal 13-ün əməkdaşı Nurlan Qəhrəmanlı hadisə barədə açıqlama verib. Mart ayının 8-i Paytaxt Nizami metrosu adlanan ərazisində bir qrup feminist aktivistin təşkil etdiyi aksiyanı işıqlandırmaq üçün Kanal 13-ün əməkdaşı olaraq əraziyə getdim. Ərazidə olan zaman mənim üstümdə sarı jiletka və boynumda yaxa kartı vardı. Hansı ki, o yaxa kartında mənim jurnalist olduğum göstərildi, pres kart idi o. Həmin aksiyanı işıqlandırarkən polis əməkdaşları ilə bir yerdə əraziyə qadınlar da gəldi. Hansı bu qadınlar orta yaş üstü qadınlardı və heç kim tanımırdı. Sonradan öyrəndiyimiz məlumatlara görə o qadınlar idarənin inzibati işçiləri olub, süpürgəçilər, çay daşıyanlar. Hansı ki, həminki gün 50 manat pul veriblər, gətiriblər ora aksiyanı provokə etmək üçün. Həmin qadınlar bir neçə dəfə üstümə hücum çəkdilər, mənə qarşı təzyiq göstərdilər. Əlimdə olan stabilizatoru çəkiliş yapardığım zaman əlimdən almağa çalışdılar, hətta mənə döydülər. Və bu hadisələrin hamısı polis nəzarəti ilə baş verdi. Həmin zaman ətrafımda ona yaxın mülki geyimli və formada polis əməkdaşı vardı. Qadınların mənə hücum etdiyini gördükləri halda və hətta mən polis deyə qışqırdığım halda hadisəyə müdaxilə etmədilər. Mən orada döyüldüm. Telefonumun ekranı çatladı, göstərə də bilərəm, ekranı bu vəziyyətə düşdü. Bunların hamısı polisin nəzarəti altında oldu və hətta polis əməkdaşları da orada məni döyməyə başladılar. Hansı ki, hamısı kadrlarda aydın şəkildə görsənir mənim döyülməyim. Bacardığım bütün orqanlara müraciət eləyəcəm. İşin araşdırılması üçün Respublika Baş Prokurorluğuna, Daxili İşlər Nazirliyinə müraciət eləyəcəm. Əgər öz ölkəmdə nəticə əldə edə bilməsəm, təəssüf ki, Avropa İnsan Hüquqları Məhkəməsinə göndərəcəm bu işi, ədalət bərqərar olsun deyə. Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutu martın 8-də jurnalistlərə habelə etiraz aksiyasının qadın iştirakçılarına qarşı zorakılığı pisləyib. Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutu martın 8-də jurnalistlərə habelə etiraz aksiyasının qadın iştirakçılarına qarşı polis zorakılığını pisləyib. Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutu kütləvi informasiya vasitələri nümayəndələrinə və dinc aksiyanın iştirakçılarına qarşı kobud güc tətbiq etmiş hüquq mühafizə orqanlarının əməkdaşlarını və təxribatçıları cəzalandırmağa çağırıb. Bir qrup feminist qadın tərəfindən təşkil edilmiş Beynəlxalq Qadınlar Gününə həsr olunmuş aksiya zamanı polis və bir qrup təxribatçı plakatları cırıb, qadınları təhqir edib və döyüb. Bu aksiyanı işıqlandıran jurnalistlərə qarşı da zor tətbiq edilib. Nəticədə 8 jurnalist bədən xəsarətləri alıb, bəzilərinin aksiyanı işıqlandırmaq üçün istifadə etdiyi texnika sındırılıb. Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutu ölkədə toplaşmaq, ifadə azadlığını təmin etməyi, jurnalistlərin təhlükəsiz və maniyyəsiz işinə zəmanət verməyi və riayət etməyi tələb edib. ATƏT-in Minsk qrupunun həmsədrləri Andrew Schofer, Stefan Visconti və Igor Popov Azərbaycan və Ermənistan liderlərinin gözlənilən görüşünə dair bəyanat yayıb. ATƏT-in Minsk qrupunun həmsədrləri Andrew Schofer, Stefan Visconti və Igor Popov Azərbaycan və Ermənistan liderlərinin gözlənilən görüşünə dair bəyanat yayıb.
ATƏT-in bəyanatında deyilir ki, ATƏT-in Minsk qrupunun həmsədrləri 1 mart tarixli bəyanatlarında Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistan Başnaziri Nikol Paşinyanın yaxın zamanda görüşmək qərarını alqışlayıblar. Həmsədrlər liderlərin vacib görüşü üçün Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri ilə birgə hazırlıqlar aparır. Bu iki lider arasında həmsədrlərin təşkilatçılığı ilə keçiriləcək ilk birbaşa görüş olacaq. Həmsədrlər həmçinin son aylar cəbhə xəttində qurbanların olmamasını müsbət qiymətləndirdiklərini vurğulayaraq, regionda əhalinin sülhə hazırlanması yolunda atılan ilkin addımları alqışlayır və tərəfləri səyləri gücləndirməyə çağırıblar. İranda rəsmi səfərdə olan Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov İran Prezidenti Həsən Ruhani ilə görüşüb. Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov İran Prezidenti Həsən Ruhani ilə görüşüb. Görüşdə Həsən Ruhani Azərbaycan-İran münasibətlərinin müxtəlif sahələrdə inkişaf etdiyini bildirib. Tehranla Bakı arasında əlaqələrin və əməkdaşlığın daha da inkişaf etdirilməsinin zəruriliyini vurğulayıb. Azərbaycan, İran və Rusiyanın üçtərəfli əməkdaşlığının inkişaf etdirilməsinin də zəruriliyini qeyd edən prezidentin sözlərinə görə, regional əməkdaşlıqların daha da inkişaf etdirilməsi üçün daha çox səy göstərilməlidir. Öz növbəsində Elmar Məmmədyarov Azərbaycan və İran arasındakı əlaqələri dostluq və qardaşlıq münasibətləri adlandırıb və bildirib ki, Tehranla Bakı arasında siyasi, iqtisadi, mədəni və ictimai əlaqələrin inkişafında heç bir maneə yoxdur. Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov İranın Milli Təhlükəsizlik Şurasının sədri Kontradmiral Əli Şamxani ilə də görüşüb. Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov Tehranda İranın Ali Dini liderinin nümayəndəsi, ölkənin Milli Təhlükəsizlik Şurasının sədri Kontradmiral Əli Şamxani ilə görüşüb. Görüşdə iki tərəfli əməkdaşlığın inkişafı yolları və regional əməkdaşlıq haqqında müzakirələr aparılıb. Əli Şamxani deyib ki, Tehranla Bakı arasında iki tərəfli münasibətlərin, xüsusilə iqtisadi əlaqələrin inkişafı hər iki ölkə xalqının və rəhbərlərinin istəyidir və regionda sabitlik və təhlükəsizliyin xeyrinədir. Öz növbəsində Elmar Məmmədyarov iki ölkə rəsmilərinin danışıqlarının önəmli olduğunu vurğulayıb və qeyd edib ki, Azərbaycan İranla hər tərəfli əməkdaşlığı inkişaf etdirməkdə maraqlıdır. Nazir bildirib ki, rəsmi Bakı Tehranla əməkdaşlığı inkişaf etdirməkdə davam edəcək və sanksiyalar iki ölkənin yaxşı münasibətlərinə mənfi təsir göstərə bilməz. Türkiyə oktyabrdan ölkədə S-400 raketləri yerləşdirəcək. ABŞ və NATO bu qərara qarşı çıxır. Türkiyə bu ilin oktyabrından ölkədə Rusiya istehsalı olan S-400 Zenit raket komplekslərinin yerləşdirilməsinə başlayacaq. Bunu Türkiyənin Müdafiə Naziri Hulusi Akar bəyan edib. Qeyd edək ki, Türkiyə ilə yanaşı NATO üzvü olan ABŞ qəti şəkildə bu sövdələşməyə qarşı çıxır. ABŞ və NATO dəfələrlə bəyan ediblər ki, bu raketləri NATO-nun hava hücumlarına müdafiə sisteminə uyğunlaşdırma mümkün deyil. Türkiyənin Müdafiə Naziri Hulusi Akar deyir ki, onun ölkəsi 1990-cı illərin əvvəllərindən raket zərbəsi təhlükəsi ilə üzləşib. Ona görə də ölkə ərazisində özünün hava hücumlarından müdafiə sistemi olmalıdır. Bugünlük və bu həftəlik bu qədər. Yeni həftədə görüşmək ümidi ilə sağ olun, salamat qalın.